İşsizlər və xüsusi karantin rejiminə görə işini itirən qeyri-formal işləyən şəxslərdən ibarət az təminatlı vətəndaşlara ölkə üzrə yaşayış minimum səviyyəsində birdəfəlik ödəmənin verilməsi işləri davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən ANews AZ-a verilən məlumata görə Prezident İlham Əliyevin tapşırığına əsasən birdəfəlik ödəmə proqramının əhatə dairəsi 3 dəfə artırılıb və proqram 600 min şəxsə əhatə edəcək. Aprelin 7-sində təsdiq edilən qaydalar üzrə çox qısa müddət ərzində 2 günə ödənişlərə başlanılıb. Ümumilikdə 9 apreldən 18 aprelə qədər 165 min işsiz üçün birdəfəlik ödəmə təmin edilib. Birdəfəlik ödəmə köçürülərkən vətəndaşı bu barədə SMS göndərilir. Şəxs mesajı aldıqdan sonra evdən çıxmaq üçün müvafiq qaydada icazə alaraq mesajda Azərpost MMC qeyd edilibsə, istənilən post şöbəsinə bank göstərilibsə, həmin bankın istənilən filialına şəxsiyyət vəsikəsi ilə müraciət edib vəsaitlərini əldə edirlər. Ödənişlər gündəlik əsasda davam edir.